Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Son zamanlar gənclərin ani ölümüyle karşılaşırıq. Kimisi yol qəzasında, kimisi cavanlaşan xəstəliklərdən, kimisi isə gözləmədiyi anda dünyasını dəyişir. O biri dünyaya 16 yaşında köçən Turan Rüstəmov da ölümü erkən yaşında görən gənclərdən biridir. Xatırladaq ki, məlumatlara əsasən o, Şağan İdman Olimpiya Kompleksində 19 yaşlı idmançı Ruslan Səfxanov tərəfindən söyüş üstündə öldürülüb. TikTok'da Turan'a ait videolar trendə düşüb. Bir qaz xəbər verir ki, Lentaz onların içərisində mərhumun sevgilisinin paylaşdığı görüntülərlə də qarşılaşıb. Həmin qızla əlaqə yaradıb. Qızın sözlərinə görə o, mərhumun məzarına baş çəkmək üçün hər gün Mingəçevirdən Yevlağın Salahlı kəndindəki məzarlığa gedir. Biz ötən il cido klubunda tanış olmuşuq. Sosial şəbəkə hesabımızda bir-birimizi izləyirdik. Bir gün məndən çox xoşlandığını, sevdiyini söylədi. Münasibətimiz çox gözəl irəliləyirdi. İlk sevgi saf olur deyirlər. Elə idi bizdə. Həmişə bir-birimizin yanında idik. Elə sevə-sevə də ayrılmışıq. Sonuncu dəfə nəyinsə üstündə bərk dalaşıb əlaqəmizi kəsdik. Düzdür, mənimlə yenidən bərabər olmaq üçün cəhdlər edirdi. İstəmirdim. Amma indi çox peşmanam. Həmin hadisə olanda dostlarım xəbər verdi mənə. Biləndə ki, Turan bıçaqlananda oradakı müəllimlər, insanlar heç bir şey etməyiblər, dəhşətə gəldim. Necə yəni, heç kəs heç nə etmədi. Necə yəni, göz görə görə qarşısını almadılar. Videolara baxa bilmədim. Ürəyim gəlmirdi. İndi baxıram və hələ də özümə gələ bilmirəm. Hər gün ona baş çəkməyə Mingəçevirdən Yevlağın Salahlı kəndinə gedirəm. Danışıram onunla. Ölümü ilə barışa bilmirəm. Nə mən, nə də ailəsi. Bacısı ilə danışıram. Onların halını təsəffür edin. Evdən Bakıya uşaq yola salıblar ki, yarışa geçsin. Sağ salamat göndərdikləri uşağın evə cənazəsi gəlib.